Daxili İşlər Naziri General-Polkovnik Vilayət Eyvazovun əmri ilə Xankəndi polis şöbəsinə yeni təyinat olub. RTV reporta istinadən xəbər verir ki, əmrə əsasən polis kapitanı Alim Eldaroğlu Bağırov Xankəndi polis şöbəsinin İctimai Təhlükəsizlik bölməsinin yeni rəisi vəzifəsinə təyin olunub. Qeyd edək ki, Alim Bağırov bundan öncə Göygöl rayon polis şöbəsində əməliyyat müvəkkili vəzifəsində çalışıb. O, Xocalı rayon polis şöbəsində rəis vəzifəsində çalışmış mərhum Eldar Bağırovun oğludur.